Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün biz deməli, sabahmış, bitkilərdə olan xəstəliklər haqqında məlumat əldə etmiş olacağıq. Direkt gələk həminki hissəyə. Aha, bitki və heyvanların yoluxucu xəstəlikləri hansılardır? Bu haqda bir məlumat əldə edəcəyik bugün. Görək burada ə, nələr var. Deməli, uşaqlar, buradan şəkildə bizə nə veribdir? Baxaq şəkildə görək nə haqqında məlumat var. Deməli, şəkildəki bitki xəstəliyə yoluxmuşdur. Tamam buradan görsənir. Qara rəngdə ləkələri var, sarı rəngdə də ləkələri var. Hətta yarpaqlar da burada büzüşmüşdür. Deməli, onun yarpaqlarında qəhvəyi ləkələri var. Yarpaqlar vaxtından əvvəl solur və bu xəstəliyin patogenləri sporla çoxalır və küləklə sürətlə ətraf mühitə yayılır. Gəlin uşaqlar, yadımıza salaq biz əvvəlki dərslərimizdən ki, sporla çoxala bilən orqanizmlər, canlılar hansılar idi? Yadımıza düşür ki, bu mikroorqanizmlər göbələk adlanmışdı. Göbələk. Bu mikroorqanizmlər göbələklərdir. Çünki göbələklər spor vasitəsilə yoluxurdu. Daha sonra deyir ki, və küləklə sürətlə ətraf mühitə yayılırdı. Əlbəttə ki, göbələk sporları onlar havadan çox-çox yüngül olduğuna görə yüngülvari bir meh əsəndə digər bitkilərdə bu kimi göbələk xəstəliyinə yoluxmuş olurdu. Deyir ki, bu xəstəliyə yoluxmanın qarşısını necə almaq olar? Uşaqlar, belə bilirəm ki, məsəl üçün Bakı ərazisində şam ağacları var idi ki, həminki şam ağaclarının belə deyək, yarpaqlarında qəhvəyi rəngdə ləkələr əmələ gəlirdi, yarpaqlar quruyurdu, nəticədə tam bütöv bir ağac quruyurdu və həmin ağacları belə deyək, kökündən çıxardırdılar və uzaq bir məsafəyə aparıb onları yandırırdılar. Yəni bu kimi patogenlərin qarşısını almaq üçün məsəl üçün həmin o xəstələnmiş, məsəl üçün hər hansı bir qızıl gülümüz olsun, onun bir yarpaqları ya hər hansı bir budaqları bu kimi xəstəliyə tutulubdursa, həmin o xəstəliyə tutulmuş nahiyəni kəsmək və uzaq bir yerdə yandırmaq ən gözəl yollardan biridir. İndi uşaqlar, gəlin burada nəyə fikir verək? Baxın uşaqlar, burada müxtəlif şəkillər var burada, 4 dənə və bu 4 şəklin 4-ündə də həm oxşar əlamətlər görürük, həm də ki, müxtəlif əlamətlər görürük. Oxşar əlamət kimi, məsəl üçün, yarpaqlarında büzüşmələr görə bilirik, vaxtından əvvəl yarpaqların tökülməsi, yaxud da ki, meyvənin vaxtından əvvəl tökülməsini görə bilərik. Məsələn, bax, bu yarpaqlarda qara rəngdə ləkələr olursa, meyvənin özündə də qara qəhvəyi rəngdə ləkələri müşahidə edə bilirik. Yaxud da ki, buradakı yarpaqda sarı rəngdə ləkəsi də var, burada da sarı rəngdə ləkəsi vardır. Uşaqlar, belə deyək də, bax bu xəstəlik törədən, bax bu patogenlər hansılar idi? Gəlin yadımıza salaq. Virus patogenləri, bakteriya patogenləri və göbələk patogenlərini biz oxumuşduq, öyrənmişdik. Həmin bu patogenlər, belə deyək, sahib orqanizmi yoluxduranda, daha sonra həmin xəstəliyin müəyyən bir əlamət və simptomları ola bilirdi. Və bu əlamət və simptomlar, əlbəttə ki, patogenlər fərqli olsa da, bu əlamət və simptomlar müəyyən qədər biri-birinə yaxın və oxşar ola bilirdi. Bu patogenlər bir-birinə yaxın və oxşar əlamətləri, simptomları ortaya çıxarda bilirdi. Ona görə belə deyək də, məsəl üçün oxşar əlamət kimi desək, patogen virus, bakteriya, göbələklər bitkinin məsəl üçün kökü, gövdəsi, yarpağını yoluxdurarkən, bax bu kimi hissələrdə rənglərin qəhvəyi rəngdə olması, rəngsizləşmələr, daha sonra həminki nahiyələrin büzüşməsi və qurumasına gətirib çıxardırdı. Deməli, patogenlərin müəyyən qədər oxşar əlamətlərini biz görə bilirik. Amma əlbəttə ki, biz hər hansı bir xəstəliyin hansı patogenə aid olduğunu daha yaxşı öyrənmək üçün, bax o əlamət və simptomlara diqqətlə fikir verirlər. Əsasən laboratoriya şəraitində diqqətlə fikir verirlər və həmin xəstəliklərə səbəb olan patogenləri bir-bir araşdırırlar. Məsəl üçün, bizim kitabımızda 4 dənə burada, hələ ki bu səhifədə 4 dənə xəstəliyin əlamətləri var burada və bu
əlamətləri yaradan fərqli-fərqli patogenlərdir. Gəlin baxaq. Birinci gəlirik qara ləkəyə. Qara ləkə nədir? Qızılgül kollarında çox rast gəlinən göbələk xəstəliyidir. Deməli, qara ləkə göbələk xəstəliyi oldu. Yarpaqlarda kiçik qara ləkələr görsənir, sonra yarpaqlar saralır və tökülməyə başlayır. Qara ləkəlik isə pomidor bitkisində bax bu cürəm deməli, qara rəngdə ləkələr kimi görsənir. Bunu yaradan əlbəttə ki, bakteriyalardır. Bakteriyalardır. Pomidorda qara ləkəliyi yaradan bakteriya oldu və bu yarpağın bitkisi olsun, gövdəsi, meyvələri üzərində ləkələr gətirib çıxardır. Nəticədə quruyur, çürüklər və solmalar əmələ gəlir. Görürsünüzmü uşaqlar? Məsəl üçün, qızılgüldəki qara ləkəni göbələk törətdiyi halda pomidorda qara ləkəliyi törədən bakteriya patogeni oldu. Daha sonra gəlirik mozaikaya. Mozaika əlbəttə ki, bu virus xəstəliklərdir. Bitkilərdə ən çox rast gəlinən virus xəstəliyi mozaikadır ki, adi məsəl üçün, şəftalı ağacında, daha sonra ərik ağacında belə, cavalı ağacında belə mozaika virusunun əlamətlərini biz görə bilirik. Əlbəttə ki, xəstəliyə yoluxmuş bitkinin yarpağı, gövdəsi, yumrularında rəngsizləşmələr ortaya çıxacaq, alabəzək şəkildə və o yarpaqlar qıvrılacaq. Uşaqlar, yarpaqların bax bu cür qaralması, saralması həmçinin də bitkinin fotosintez sahəsini azaldır. Fotosintez sahəsi azaldığına görə bitki özünü lazım olan üzüm maddələri tam şəkildə hazırlaya bilmir. O da ki, bitkinin məhvinə, ölümünə gətirib çıxardır. Pas nədir? Pas da yenə taxıl bitkilərində ən geniş yayılmış göbələk xəstəliyidir. Bunu əvvəlin ədəbiyyatlarında, kitabda verirdilər, sonradan isə yığışdırdılar, indi burada verirdilər. Deməli, pas xəstəliyi göbələk xəstəliyi oldu. Əlbəttə ki, buna yoluxmuş bitkinin yarpağı olur, bəzən zoğlarında da bu pas ləkələrini biz görə bilərik. Müəyyən bir zaman keçdikdən sonra qırmızımtı və narıncıdan artıq qara rəngə çevriləcək və dəyişəcək. Yenə də pas göbələyi bax bu cür bitkinin yaşıl sahəsini bürüyür, örtür. Daha sonra bitki fotosintez qəşəng, rahat fotosintez edə bilmədiyinə görə, üzvi maddələrini rahat hazırlaya bilmədiyinə görə həmin bitkidən əmələ gələn meyvələrin də məhsuldarlıq dərəcəsi də aşağı olacaq, toxumları cır, meyvələri cır, xırda olacaq. Yəni bir növ məhsuldarlıq çox-çox aşağı düşmüş olacaq. Deməli, sizcə nə üçün yalnız simptomlardan istifadə edərək xəstəliyi müəyyənləşdirmək çətindir? Bəli, uşaqlar, çünki bax, məsəl üçün, burada simptom nədir? Bax, buradakı simptomda saralmış ləkələri görürük, daha sonra məhsuldarlıq da aşağı düşür. Aşağıda da saralmış ləkələri görürük, yenə məhsuldarlıq aşağı düşür. Deməli, uşaqlar, patogen olan virus, daha sonra bakteriya, daha sonra göbələk, bax, bu kimi patogenlərdə oxşar simptomlar ortaya çıxır. Ona görə onları, həmin də xəstəliyi müəyyənləşdirmək biraz çətinlik törədir. Təbiətdə bitki xəstəliklərini necə aşkar etmək və müəyyənləşdirmək olar? Təbiətdə bitki xəstəliyini belə müəyyən etmək olar ki, məsəl üçün, çiçəklər vaxtından əvvəl tökülürsə, yarpaqlarda bu cür büzüşmələr, sarı-sarı ləkələri biz görürüksə, qara ləkəni görə biliriksə, yarpaqlar əgər vaxtından əvvəl qəhvəyi rəngdə bir nahiyələrə əmələ gəlir və yarpaq meyvələr əlbəttə ki, düşürsə, tökülürsə, artıq biz müəyyənləşdirə bilərik ki, bəs bu bitkinin müəyyən bir xəstəliyi ola bilər. Adi üzüm, Naxçıvanın özündə də belə deyək, üzüm bağları çoxdur. Sırf üzümün yarpağında parazitlik eləyən göbələk vardır. Həmin göbələkdəki üzümün aşağı nahiyəsində bir növ yumru, ağ rəngdə ləkələri əmələ gətirir və onu göydaş adlanan məhlulla yuyurlar ki, həmin göbələkləri məhv etmiş olsunlar. Bitki xəstəliklərin laboratoriya şəraitində necə aşkar etmək və müəyyənləşdirmək olar? Bəli, laboratoriya şəraitində hər bir deməli, simptomların hər birinə xırdalığına kimi fikir verirlər və hər simptoma, belə deyək də, hər patogenin özünün yarada bildiyi simptomlar olur. Onu da ki, laboratoriya şəraitində belə deyək, müəyyən sənədlər əsasında, protokol sənədlər əsasında aşkarlayırlar ki, bəs bu göbələk patogenidir, yoxsa bakteriya patogenidir, yaxud da ki, virus ola bilər.
Bax, bunu müəyyən sənədlər, normativlər əsasında laboratoriya şəraitində müəyyənləşdirə bilirlər. Burada məsəl üçün sitrus xərçəngi var, uşaqlar. Sitrus xərçəngi nədir? Bax, sitrus meyvələrinin üzərində belə deyək də qəhvəyi rəngdə ləkələr əmələ gələ bilir. Bu da əlbəttə ki, fotosintezə çox pis təsir göstərəcək və qəhvə ləkələr nəticəsində də düzgün meyvə böyümədiyinə görə axırda ağacdan tam yetişməmiş vaxtına əvvəl qopub düşəcək. Bu da belə. Deməli, uşaqlar, gəlin deyək mövzumuzun özünə. Patogen mikroorqanizmlər bitki və heyvanlarda xəstəliklərə səbəb ola bilir. Bəli, bəzi bakteriyalar limon, əncir, banan və meyvə ağaclarında, həm də ki, otaq bitkilərində də müxtəlif xəstəliklər törədə bilirlər. Limon və ya portağalın patogen bakteriyalarla yoluxması, limonla portağal, deməli, patogen bakteriyalarla yoluxması zamanı bitkiyə çox pis ziyan vurur. Bu patogen bakteriyalar yağışla, həmçinin də ağacları suvararkən su vasitəsilə asanlıqla bir bitkidən digər bir bitkiyə yoluxa bilir. Ona görə bəzən deyirlər ki, ağacları sulayarkən əsasən də gül bitkiləri olsun, dibçə həyətdəki gül bitkiləri olsun deyir. Onları sulayarkən suyu hündürdən tutma. Suyu həmişə dibinə qoy, dibindən yavaş-yavaş sulansın. Çünki ən azından onun yarpağında, yaxud da ki meyvəsində müəyyən bir patogenlər varsa, üstdən çiləməklə biz onu çiləsək, əlbəttə ki, bu torpağa keçəcək. Torpaqdan su vasitəsilə də bir bitkidən digər bitkini yoluxduracaq. Nəticədə məhsuldarlıq azalacaq və qida keyfiyyəti çox-çox aşağı düşəcək. Daha sonra uşaqlar, göbələklər heyvanlarda çox ciddi xəstəliklərə səbəb olsa da, bitkilərdə də bu xəstəlikləri biz görə bilirik. Göbələklərin törətdiyi xəstəlikləri bitkilərdə də görəcəyik. Deməli, göbələklər bitkilərin müəyyən bir müxtəlif hissələrində, çiçəyi, gövdəsi, yarpağı, toxumlarında bu kimi göbələk xəstəliklərinə rast gələ bilərik. Məsələn, pas göbələyinin özü yarpaqların, daha sonra bitkinin gövdə hissəsini yoluxdurdu. Məsələn, çovdar mahmucu göbələyi var uşaqlar. Çovdar mahmızı təbabətdə xərçəng xəstəliyinin müalicəsində istifadə olunur. Amma ondan əlavə çovdar mahmucu göbələyi də ki, çovdar bitkisinin toxumunu, yəni onun meyvə hissəsini, çiçəyini yoluxdurur. Əlbəttə ki, bu göbələklər əgər bir bitkinin mexaniki müəyyən bir hissəsi zədələnibdirsə, oradan girəcək, ziyanlıq verəcək, yaxud da ki, təbii şəkildə açıq yerlərdən daxil ola biləcək. Əlbəttə ki, bu göbələk sporları bitkidə olan qida maddələrinin hesabına qidalanaraq böyüyəcək. Necə ki, biz əvvəlki dərslərdə qov göbələyi necə oxumuşduqsa ki, qov göbələyi bitkinin ağacın gövdəsinin mexaniki zədələnən hissəsindən ağacı yoluxdururdu və ağacdakı hazır şəkildə olan qida maddələrini mənimsəyirdi və öz sporlarını, göbələk hissəsini, meyvə cismini get-gedə böyüdürdü və nəticədə bu da ağacın ölümünə, məhvinə gətirib çıxardırdı. Deməli, görək burada nə var? Həmçində uşaqlar, əlbəttə ki, bu göbələk xəstəlikləri, belə deyək də, bitkidə təkcə göbələk yox, elə virus olsun, bakteriya, göbələk patogenlərinin bitkilərdə bu cür törətdiyi xəstəliklərə iqtisadi itkilər də səbəb olur. Məsəl üçün, belə deyək də, tutalım, indi mən çox da başım çıxmır belə iqtisadiyyatdan, amma lori dilcəm belə deyək. Tutaq ki, müəyyən bir buğda toxumuna, belə deyək, 20 min manat buğda toxumuna pul veribdilər və bunun məhsuldarlığını gözləyirlər və baxırlar ki, bu 20 min manat mən buna xərc qoymuşamsa buğda toxumlarına, nəticədə hardasa burada mən 60 min manat gəlir əldə eləyəcəm. Yəni 60 min manat gəlir olanda 60 mindən 20 minə çıxanda sırf belə deyək, sahibin özünə 4 min, 40 min manat gəlir qalacaq. Amma digər ki, əgər ki, həminki buğda bitkisi pas göbələyinə yoluxarsa, digər xəstəlik törədən patogenlərə yoluxarsa, əlbəttə ki, hətta uşaqlar həqiqətən elə olubdur ki, belə deyək, 20 min manat həminki buğdaya xərc çəkməsinə baxmayaraq, oradan sadəcə 10 min manat, düz 20 min manatın yarı və yarı aşağı faizində o məhsul əldə eləyibdir və bu da deməli iqtisadi itkilərə səbəb olubdur. Yaxud da ki, sitrus ağacları olsun, sitrus bitkiləri əkilibdir. Həminki bitkilər də müəyyən bir gəlir əldə etməyi düşünürlər, amma xəstəliyi vaxtında üstünü, öhdəsini almadılar və nəticədə həminki o meyvələr hamısı qopub yerə düşür. Tutaq ki, ona müəyyən qədər xərc çəkiblərsə, heç o çəkdiyi xərci belə təkrar geri ala bilmirlər. Ona görə iqtisadi itkilərə də səbəb ola bilir. Bax, bu cür yoluxucu xəstəliklər.
Daha sonra və nəticədə bu keyfiyyət də pisləşir, məhsuldarlıq da azalır, bəzən də bitkinin tamamilə məhv olmasına gətirib çıxardır. Məsəl üçün, bax burada tütün mozaikası virusu var. Tütün mozaikası bitkilərində tütün mozaikası virusu adlanan patogendən yoluxur və burada yarpaqlarda sarı rəngdə gördüyünüz kimi sarı rəngdə ləkələr müşahidə edilir. Daha sonra onlar qəhvəyi rəngdə ləkələrə çevrilir və burada fotosintez sahəsi azalır, yarpaqlar büzüşür və oradan belə deyək də məhsuldarlıq çox-çox aşağı düşür. Bir də digər xəstəlik də var ki, fuzarium xəstəliyi var ki, burada əlbəttə ki, torpaqdakı patogen göbələklər, fuzariumu deməli törədən də göbələklər oldu. Patogen göbələklər cavan bitkilərin yaxud da ki, cücərtilərin köklərinə daxil olur və su borularını zədələyir. Uşaqlar, köklərə daxil olanda su borularını zədələyəndə bu nə deməkdir? Belə deyək, köklər vasitəsilə su torpaqdan sorulur və bitki üçün lazım olan suyu aparır, yarpaqlara çatdırır. Həmin suyun nəticəsində də bitkidə üzvi maddə əmələ gəlir. Yəni fotosintez nəticəsində həmin su parçalanır, indi müəyyən bir reaksiyası var və bunun da nəticəsində üzvi maddə əmələ gəlir. Təsəvvür edin, əgər bu torpaqdan o suyu soran borular zədələnibdirsə, deməli torpaqdan suyu sora bilməyəcək və yuxarıda yaşıl sahədə, yarpaqlarda su parçalana bilmədiyinə görə, müəyyən bir reaksiyalar gedə bilmədiyinə görə fotosintez prosesi getməyəcək. Nəticədə fotosintezi həyata keçirən yarpaqlar bu cürəm saralır, daha sonra qəhvəyi rəngdə bax belə qurumalar müşahidə olunur. Bu da bitkinin belə baxıram ki, axırda da yenə ölümünə səbəb ola bilər. Əlbəttə ki, insanlara yoluxması çox nadir hallarda baş verir. Çox nadir hallarda baş verir. Belə olur ki, məsəl üçün bu bitki mənşəli qidalar, tutaq ki, bitki virusları bitki mənşəli qidalara yapışıbdır. Bu da su vasitəsilə mi olsun, nəsə qida vasitəsilə mi olsun, demək insanı yoluxdura bilər. İnsan orqanizminə daxil ola bilər. Həmçində ki, bitkilərlə qidalananda belə deyək, insanlarla təmasda olan həşəratlar belə müəyyən bir xəstəlikləri yaya bilirlər. Deməli, həşərat virus üçün daşıyıcı və sahib orqanizm və ya hər ikisi ola bilər. Deməli, uşaqlar, həşərat virus üçün daşıyıcı necə ola bilər? Belə deyək, məsəl üçün, yoluxucu xəstəliklərimizdən hansı yadınıza düşdü? Malyariya paraziti yadınıza düşdü. Malyariya paraziti, belə deyək, daşıyıcı kimi ağcaqanaddan istifadə eləyir. Daşıyıcı kimi o ağcaqanaddan istifadə edir ki, ağcaqanadın sayəsində, belə deyək, getsin, insanları bu ağcaqanad dişləsin və ağcaqanadın tüpürcək vəzisindən tökülsün insanın qanına və bunun nəticəsində də bu kimi xəstəliklər yayıla bilər. İndi görün başqa burada nə var? Tamam. Burada var ki, məsələn, bakteriyalar, viruslar, göbələklər və heyvanlarda müxtəlif yoluxucu xəstəliklərə səbəb olur. Heyvanlarda da yoluxucu xəstəlik səbəb olur. Tamam. Gəldi birinci vərəm. Vərəm xəstəliyin törədicisi olan bakteriya mal qaranın ağciyərlərində çoxalır, uşaqlar. Bu xəstəliyə əlbəttə ki, insanlar da yoluxa bilir. Bu da insanlar necə yoluxur? Məsəl üçün, yaxşı bişməmiş südündən istifadə edəriksə, o zaman deməli, vərəm heyvan yaxud da ki, və insanların bu öskürərkən onların ağzındakı o hava damcının tərkibində olan patogenlər başqa bir sağlam şəxsə yoluxa bilər. Yaxşı bişməmiş südlə də yoluxa bilərlər. Bu da belə deyək də həm heyvanın, həmçindəki insanın da ölümünə səbəb ola bilər. Vərəm, öskürək və asqırma zamanı hava damcı yolu ilə yoluxan bir bakterial xəstəlik. Biz bunu əvvəlki dərslərdə öyrənmişdik ki, vərəm bakterial xəstəlik olmuşdu. Deməli, heyvanların süd və ət məhsuldarlığını da bax bu vərəm xəstəliyi çox-çox azaldır. Daha sonra isə uşaqlar görün başqa çiy sudur, çiy südü içmək olmaz, daim o südü bişirmək lazımdır. Daha sonra çiy südü içməzdən və ya qablaşdırmazdan əvvəl müvafiq temperaturda qızdırmaqla pasterize etmək lazımdır ki, oradakı patogen bakteriya olsun, virus olsun, bunlar orada məhv olsunlar. Daha sonra uşaqlar burada nə var? Çöp şəkilli bakteriyanın forması, şəkli verilibdir burada. Qəşəng çöp şəkilli bakteriyadır, vərəm basili və ya çöp şəkilli. Deməli uşaqlar, vərəm xəstəliyini törədən vərəm bakteriyasıdır. Vərəm bakteriyasıdır və o çöp şəkilli bakteriyadır, yaxud da ki, basillərə
aiddir. İndi uşaqlar, burada nə var? Deyir ki, insanların daha sıx yaşadıkları və işlədikləri şəraitdə verəm xəstəliyi daha sürətlə yayılır. Sizcə bunun səbəbi nədir? Uşaqlar, əgər ki, sıx bir mühitdə, ortamda olursa, əlbəttə ki, insanlar arasında ara məsafə az olsun, yaxud da ki, insanlar şəhərin içərisində daha çox sıx şəkildə olsun. Əlbəttə ki, bu vəziyyətdə askırma olsun, öskürmə olsun, yaxud da ki, yanında vərəm xəstəliyinə əlbəttə ki, söhbət gedir. 1 metrdən qısa, az bir məsafədə durub söhbət eləsə belə, hava damcı ilə öskürərkən, askırarkən, hava damcına, o damcının içərisində yerləşən vərəm patogenləri ilə bir şəxsdən digər şəxsə çox rahatlıqla yoluxmaq ola bilir. İnsanlar mal qara vərəmi ilə necə yoluxur və onlara necə ziyan vurur? Bəli, mal qara vərəmi ilə yuxarıda dediyimiz kimi çiy südü, yəni o vərəm xəstəliyinə yoluxmuş inəyin çiy südünü içsək ola bilər. Daha sonra əgər inək öskürürsə, inəyin öskürdüyü havada belə o patogenlər insanın ağciyərinə düşə bilər və ağciyərdə həmin patogenlərin sayı çoxala bilər. İndi deyir uşaqlar, insanlarda və bitkilərdə patogenlərlə yoluxmanın oxşar və fərqli yollar nələrdir? Fərqli yollar nə dedik? Dedik ki, insanlarda patogenlərə yoluxmanın fərqli yolu belə ola bilər ki, daşıyıcılar vasitəsilə yoluxa bilirlər. Məsəl üçün, malyariya ağcaqanadı, malyariya parazitini daşıyır və insanı yoluxdurur. Su vasitəsilə, belə deyək də, su vasitəsilə də insanlarda belə deyək, əgər insanı və bitkini əhatə edən havada əgər patogenlər çoxdursa, həmin məsələn yağış yağır, tutaq ki, havada patogenlərin sayı çoxdur, yağış yağır, yağış yağarkən insanlarla təmas, həminki yağış damcıları təmas edəcək, daha sonra bitkilərin yarpaqları həmin damcı ilə, patogenli damcı ilə təmasda olacaq və bu şəkildə oxşar bir formada xəstəlik yayıla bilər. Daha sonra isə nə var? Bitki patogenləri onların çoxalmasına və məhsuldarlığına böyük ziyan vurur. Bəli, belə deyək, meyvələrin vaxtından əvvəl quruyub tökülür, yarpaqları saralır, fotosintez prosesi düzgün getmir. İndi nə deyirdi? Ancaq bitki xəstəlikləri insanlara da təsir edir. Bu xəstəliklərin insanlara təsir nümunə göstərmək səbəbini izah edin. Uşaqlar, bitki xəstəlikləri ilə insanlara yoluxmaq, belə deyək, nadir hallarda baş verir. Çox-çox nadir hallarda baş verir ki, bitki xəstədir. Həminki bitki ilə insan məsəl üçün qidalanarsa, yaxud da nə bilim təmasda olarsa, nadir hallarda insanlara keçə bilər. Çox nadir haldır. Üçüncü tapşırığımızda isə biz araşdırma veririk şagirdlərə. Şagirdlər sadəcə düyüdür, buğdadır, qarğıdaldır. Bununla əlaqəli bu kimi bitkilərdə baş verən patogenləri internetdə özləri araşdırıb tapırlar. Uşaqlar, burada xülasəmiz var. Xülasədə nə oldu? Xəstəliklərin özü, deməli, yolxucu və yolxucu olmayan xəstəliklərə ayrıldı. Yolxucu olmayan xəstəliklərə deməli hansı oldu? İnsanın insana keçə bilməsi. Məsəl üçün aritmiyanı öyrəndik, şəkərli diabet var idi, daha sonra həddindən artıq piyələnmə var idi, yaxud da ki anemiya, yəni qan azlığı olsun, arıqlama olsun. Bunlar yolxucu olmayan xəstəliklərdir. Bir insandan digər insana keçmir, amma yolxucu xəstəliklər isə hava damcı yolu ilə, qida və su vasitəsilə, fiziki təmas yolu ilə göbələkləri keçmişdik bunu. Daşıyıcı heyvan vasitəsilə yoluxmuş şəxsin bədən mayeləri ilə təmas yolu ilə yoluxma oldu. Hava damcı ilə yoluxan hansını dedik uşaqlar? Qızılcanı dedik, daha sonra vərəmi dedik, ondan sonra qrip virusu olsun, zökəm virusu olsun, bunları dedik. Qida və su vasitəsilə bəli biz irəliləyən yuxarı siniflərdə biz keçəcəyik. Qaraciyəri yoluxduran bir virus var. O formada keçə bilir. Fiziki təmas yolu ilə göbələk xəstəlikləri var idi. Dəri, dırnaq göbələyi onlar idi. Daşıyıcı heyvanla malyariya paraziti, yoluxmuş şəxsin mayesi ilə təmasda olmaq da ki, bəli, çox ciddi bir xəstəlik, virus xəstəlikləri var ki, onları müşahidə edə bilirik. Xəstəliklərə qarşı müdafiə nə oldu? Bədən infeksiyaların qarşısını almaq üçün mexaniki qoruyucu vasitələrdən istifadə edirlər. Mexaniki qoruyucu vasitələrdən əlbəttə ki, dəri mexaniki qoruyucu, müəyyən bir dəri ətraf mühitdə olan patogenlərə qarşı bizim bədənimizi, bax bu dəri qoruyur. Yaxud da ki, burun tüklərinin içərisində oxuduq ki, havadakı olan tozu tutur, mikroorqanizmlər tutur və nəfəs borusuna keçməsinin qarşısını alacaq.
Daha sonra nə var burada? Bədən infeksiyaların qarşısını almaq üçün kimyəvi qoruyucu vasitələrlə də istifadə edirlər. Kimyəvi qoruyucu vasitə hansı oldu? Uşaqlar mədə şirəsini öyrəndik. Mədə şirəsi düşmüş patogeni orada neyini məhv edirdi. Həmin patogenləri öldürürdü biz qida ilə, belə deyək də, yeməmizi yeyirik. Mədə şirəsi isə tərkibi turş olduğuna görə onu məhv edirdi. Daha sonra selik, burun seliyi olsun, ağciyərlərimizdəki selik olsun, o düşmüş mikroorqanizmləri askırmaqla, öskürməklə seliyə yapışdırırdı patogenləri və bu formada ətraf mühitə tullayırdı. Hüceyrə müdafiəsi, bəli, ağ qan hüceyrələri dedik bakteriyaları, zərərli mikroorqanizmlər tuturdu və onları məhv edirdi. Daha sonra patogenləri əhatə edərək məhv edir. Biz bu qidalanmaya fagositoz, ağ hüceyrələrin patogenləri əhatə edərək onları məhv etməsinə fagositoz hadisəsi deyəcəyik. Bir də var ki, anticismlər, əlbəttə ki, patogenlərə yapışmaq, onları məhv etmək üçün anticismlər də ağ hüceyrələrinə çox böyük müsbət təsiri olur. Uşaqlar, bugünlük dərsimiz bu qədər. Ümid edirəm ki, başa düşdünüz. Yenə də başa düşmədiyiniz qaranlıq hissə qalarsa, xahiş edirəm mənə söyləyərsiniz. Bu mövzunda iş dəftərinizə yazmağı sizlərə tapşırıram. Dərsimiz bu qədər.